Gənc futbolçular həqiqətən bu gün Azərbaycan çempionatı səviyyəsində belə özlərini göstərə bilmirlər. Mən müqayisə eləmək istəmirəm hardasa Realla, yəni məsələn 18 yaşında meydana çıxan kimi qol vuran bir futbolçu olur. Ən azı nəsə göstərsinlər, bir gələcəyə ümid versinlər. İndiki məqamda məsələn götürək Uğur Cahangirov. Son oyunlar meydana buraxılan futbolçudur. 10 dəqiqə, 15 dəqiqə də olsa imkandır da istifadə etmək lazımdır. Buna qədər də bir qədər məşqləri də artırmaq lazımdır və məşqlərin sayəsində sonra meydanda nəsə göstərir. Mən bir söz deyim. Götürək elə sabahda, məsələn, qapçı bu maçda düzdür, o qədər də çox, bir neçə episodda... İşi çox olmadı. Amma birinci qola baxsaq, mən bir şey nə dedik kəncəllərə deyil. Qapçı belə olmadı. Razıyam sənə fikrindən, bəli, mən bunu dəfələrlə demişəm ki, yəni ki... Mən məsələn bir futbolçu adını çəkdim, bütün komandalarımızda... Bir neçə futbolçular, mən 90-cı ilədə bizə Xaqan Məlim yazına düşər. Kəfəzdə də biz görürük, Səbaildə də görürük. Bəli, razıyam sənə, yəni o vaxtı elə adi, bax, bizə cavan futbolçular şans veriləndə, mən elə bu Sumbayda misal gətdi, Sumbayda Xəzər komandası da o vaxtı... Var idi da, yəni Ruslan Abuşovu, Rəşad Sadıqovu, Kamal Qulev, Vagil Məmmədov, İsmail Məmmədov, baxsan oğların onu, götürün, baxın, hamısı 75-76-cı təvəllüd futbolçuları, 92-ci ildə bunların 16-17 yaşı vardı. Amma indi bir şey var, anar, kimin yanında onlar oynuyurdular və necə inkişaf elədilər? Gözlərinə asılıydı məncə, Xaqan Məlim. Məsələ odur ki, futbolçuya baxanda, ümumiyyətlə, top qəbul zamanı görsən ki, Yaşar Vahabzadə, Rauf Salamov, sonra Mehman Yunusov, Nazım Əliyev, Nazım Əliyev. Bunların yanında, onlar bunları məcbur edirdilər, öyrədirdilər, oynadırdılar. Amma indikilər... Öyrədən yoxdur. İndi bir məsələ var, Xaqan Məlim, Zahur Tağzadə, Ruslan Musayev vardı, Elçin Rəhmanov. Bunlar Şəfada, xatırlıqda parladılar, çıxladı. Şəfa o vaxtı Samir komandası idi, sonra Şəfaya çevirdi. Onlar harada parladı? Gənclərin yalnızca gənc, yəni futbolçuların özündə də vardı o vaxtı, işləyirdilər, üzərində artırdılar. Onları o vaxt Estoniya, Levadiya komandasına, Flora komandasına Fuad Musayev göndərdi. Orada parladılar onlar, qayıtdılar Bakıya. Yəni, təcrübəli futbolçularla cavanların sintezi olmalıdır. Yəni, gəlir də Sumqayətə təcrübəli futbolçularla gəlir, ligyanerlər də gəlir, bəzən onların arasında yaxşıları da olur, onlara da baxır. Səbuhunu keçsəm ölçü, mən əksər vaxt təngil edirəm ki, daha yaxşı oynamalı, potensialı var. Bu oyunda, məsələn, Səbuhu mən deyərdim ki, xeyli artırıb. Çox artırıb, amma bu oyunda ən zəiflərdən biri idi. Amma yenə qol etdirməsində, yəni mübarizə apardı, ola bilər. Komandan oynalmadı, amma mən düşünəm, məsələn, millinin toplantısı gəlirsə, əgər ədaləti seçim olsa, Səbuhu yer almalıdır. Yəni, oynayan futbolçu, özünü göstərən futbolçunu biz qeyd edəcəyik. Ona görə cavanların özündən daxsıdır.